sorma. Geç görsen ki tek değiller. Bəli, tek değiller, beşdiler. Beşi de ceyizsiz Lüt. Adı, abunun heyon olsun. Lüt nedir deyirsən? Lüt değiller, bəs nədilər? Görəsən, harada gizlədi beş kızın ceyizini? Yaxşı ya, birinci dəxli yoxdur sənə. İkincisi xətircəm ola bilərsən. Qərib qocalmayacaqlar evdə. Qada mağzu var. Maşallah namkuda gül kimi kızlardı hamsi. Əqilli kamallı. Cemaatdan ayıbdır, ailem baxır, gedirəm. Yavr olduq, şimdi gel ağzını yığdıcam. Yaxşı, yaxşı, yer evə. Ne yaxşı ki İbrahim burada yokmuş. De yaxşı, sese salma. Uyur ağ olsun.